بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين اللهم لا علم لي إلا ما علمتني وعلمني بما ينفعني وزدني علما رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد Əziz qardaşlarım, möhtərəm müsəlmanlar, sizlərin hamısını Allahın salamı ilə salam edirəm. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu. Bugün Ramazanın demək olar ki, çox hissəsini Allahın köməyi ilə orucunu tutub bitirmişik. Bu, iman əhli üçün müjdədir, xeyirdir. Hər bir xeyri tamamlamaq, hər bir xeyirdə müvaffaq olmaq iman əhlini sevindirən bir amildir. Hər hansı bir günaha düşmək, hər hansı bir asilik, bunların hamısı mömini üzən, qəmləndirən bir amildir. Möhtərəm qardaşlar, bugünkü toplantımızda tövsiyəmiz ən önəmli məsələlərdən biri olacaq. Bir neçəsi olacaq, daha doğrusu. Onlardan birincisi Allahın kitabından və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsindən möhkəm yapışmaqdır. Sizlərə tövsiyəm budur. Allahın kitabından və Muhammed sallallahu aleyhi və səlləmin sünnəsindən möhkəm yapışmaq. İman əhli üçün Allahın kitabı Quran-ı Kerim, əziz qardaşlarım, düsturdur, qanundur. Əziz qardaşlarım, Allahın kitabı qəlbin həyatıdır. Nəfsin rahatlığıdır, ruhun yüksəkliyidir. Mömin əgər qəlbinin həyatını istəyirsə, nəfsinin rahatlığını istəyirsə, ruhunun yüksəkliyini istəyirsə, Allahın kitabından möhkəm yapışmalıdır. Bu kitab ki, Allah Taala Quran-ı Kərimdə oynub onu buyurur ki, لا يأتيه الباطل من بين يديه ولا من خلفه. Allah Taala'nın kitabının Allah Taala'nın kitabı doğru dürüst bir kitabdır. Heç zaman batilə, heç zaman doğru olmayan şeyə izin verməyən bir kitabdır. Allah Taala buyurur: "Lev enzelna hazal Qur'ana ala jabalin la ra'aytahu khashi'an mutasaddi'an min khashyatillah." Əgər biz bu kitabı dağlara, daşlara nazil etsəydik, o kitabın heybətindən, o kitabın qiymətindən, o kitabın əzəmətindən darmadağın olduğunu görərdiniz. Əziz qardaşlarım, Allah Taala bu kitabı nazil edib ki, insanlar o kitaba sarılsın. Həyatlarını onunla düzənləsin. Və bununla dünyada xoşbəxtlik, axirətdə isə nicata çatsınlar, nicata ulaşsınlar. Allah Taala, əziz qardaşlarım, insanlarda düşüncə tərzləri fərqli olduğuna görə, Allah Taala istəmir ki, insanlar yaradılışlarında fərq olduğuna görə, düşüncələrində də fərq olsun, müxtəlif-müxtəlif fikirlərə bölünsünlər, müxtəlif-müxtəlif tayfalara bölünsünlər, müxtəlif-müxtəlif firqələrə, yollara bölünsünlər və bununla həm dünyada bədbəxt olub, ahirətdə də uzanlardan olmasınlar. Allah Taala iman əhlini qoruduğu kimi onlara qorunmağın yollarını da göstərir. Allah Taala Quran-ı Kərimdə Ali İmran surəsinin 103-cü ayəsində ona yaraşar şəkildə qorunmağı tövsiyə etdikdən sonra, müsəlman olaraq yaşayıb, müsəlman olaraq ölməyə can atdıqdan sonra Allah Taala xatırladır ki, وَاَعْتَصِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا Allahın ipindən möhkəm yapışın. Allahın ipindən, bu nazil etdiyi kitabından möhkəm yapışın və müxtəlif yollara, müxtəlif firqələrə, müxtəlif tayfalara, müxtəlif məzhəblərə, rəylərə bölünməyin. Həmçinin Allah Taala Qurani Kərimdə buyurur: "Və men ya'tasim billahi faqad hudiya ila siratin mustaqim." Kim Allahın kitabından möhkəm tutarsa, möhkəm yapışarsa, o insan doğru yolda olar. O insan doğru yola yönəlmiş olar. O insan heç vaxt Allahın qoyduğu düz yoldan çıxıb çaşıb azmışlardan olmaz. Allah Taala başqa bir ayədə buyurur: "Və məxtələftum fihi min şey'in fəhukmuhu ilallah." Şura surəsinin 10-cu ayəsi. İxtilaf etdiyiniz hər şeydə, ixtilaf etdiyiniz hər şeyin hökmünü Allaha qaytarın. Və ixtilaf eləməyin.
Çünki ixtilaf bir insanın qəminə, qüssəsinə, kədərinə səbəb olur. Bir insanın əmin amansız şəkildə, əmin amanlıq hiss etmədən yaşamasına səbəb olur. Qəlblərin parçalanmasına səbəb olur. İnsan ibadətdə muvaffaq olmamasına səbəb olur. İnsanın cahilliyinə, savadsızlığına səbəb olur. İnsanın qəflətdə qalmasına səbəb olur, əziz qardaşlarım. Allah Teala Qur'an-ı Kerim'de buyurur ki: "وَمَا اخْتَلَفْتُمْ فِيهِ مِنْ شَيْءٍ فَحُكْمُهُ إِلَى اللّٰهِ" İhtilaf ettiğiniz her şeyin hükmünü Allah'a qaytarın. Allah'ın kitabına qaytarın. Ve dartışmayın. Her şeyin, ister dünyavi olsun, istersen ticaret olsun, istersen maddi olsun, ne olursa olsun, istersen fikir olsun, istersen ahlak olsun, istersen mal, mülk, ne olursa olsun, sizin parçalanmağınıza səbəb olan nə varsa, siz parçalanmadan öncə onun ilacını, onu ondan qurtarıcı səbəbi Qur'an-ı Kerimdə axtarın. Allah Teala başqa bir ayda buyurur ki: "Məhrəm qardaşlar, fəin tənazətun fi şeyin fərudduhu ilallahi və rəsul in kuntum tu'minun billahi və yevmil axir zəlikə xayrun və əhsən təqilə." Əgər bir şeydə ixtilaf etsəniz, əgər bir şeydə anlaşmasanız, əgər bir şeydə bir-birinizi başa düşməsəniz, bunu Allahın kitabına və Peyğəmbər sallallahu aleyhi və sələmin sünnəsinə qaytarın. Əgər siz Allaha və ahirət gününə inanırsınızsa, bu sizin üçün daha xeyirlidir. Bu ayətlərin hamısı bizə nəyi göstərir, möhtərəm qardaşlar? Allah Teala insanların, mümin, iman əhlinin parçalanmasını istəmir. Çünki birlikdə yaşanır İslam dini. Çünki huzur və xoşbəxtlik birlikdədir, möhtərəm qardaşlar. Allahın dinini yaşamaq birlikdədir. Peyğəmbər sallallahu aleyhi ve sellem bunun nə qədər əhəmiyyətli və önəmli olduğunu sahabələrə dəfələrcə başa salırdı. Məkkədən Mədinəyə hicrət etdikdən sonra Mədinədə gördüyü ilk əməllərdən biri mühacirlər və ansarları qardaş eləmək idi. Çünki birlik tələb olurdu, əziz qardaşlarım. Əgər insanlar parçalanarsa, qəlbləri bölünərsə, müxtəlif-müxtəlif tayfalara, məzhəblərə, fikirlərə bölünərsə, müsəlmanlardan izzət qalxar, müsəlmanlardan kömək qalxar, müsəlmanların heybəti itər, dəyər qiymət qalmaz, möhtərəm qardaşlar. Ona görə uca Rabbimiz istəmir ki, iman əhlinin dəyər qiyməti itsin. İstəmir ki, uca Allah istəmir ki, iman etmiş insanlar zillət içində yaşasın. Allah Teala Qur'an-ı Kerimdə, əziz qardaşlarım, bunu Allah Teala Qur'an-ı Kerimdə buyurur ki: وَاَطِعُوا اللّٰهَ وَرَسُولَهُ وَلَا تَنَازَعُوا فَتَفْشَلُوا وَتَذْهَبَ رَيْحُكُمْ وَاصْبِرُوا اِنَّ اللّٰهَ مَعَ الصَّابِرِينَ Əl-Ənfəl surəsi 46. ayə. Allah'a və onun Resuluna itaat edin. Allah'ın dediğine kulaq asın. Allah'ın kitabından sarılın. Allah'ın kitabından ayrılmayın. Allah'ın kitabını öz hayatınız üçün düstur olarak kabul edin. Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsini də həmçinin. Və ixtilaf eləməyin, və lə tənəzəu və tartışmayın. Hərə özünün doğru olduğunu deməsin. Hər kəs özündə olanla övünməsin. Məsələni çözmək üçün, həllinə varmaq üçün Allahın kitabını və Peyğəmbər sallallahu aleyhi ve sellem özünüzə hakim tutun. Əgər siz belə etməsəniz, fətəfşəlu və tədhəbə rihukum. Əgər siz belə etməsəniz, gücdən düşərsiniz, zəifləyərsiniz. Heybətiniz gedər, izzətiniz gedər, insanlar içində üzümüzdə heybət qalmaz. İxtilaf şərdir, möhtərəm qardaşlar. Ona görə Allah Teala iman əhlini qorumaq üçün, iman əhlinin huzur içində yaşaması üçün, iman əhlinin başı tik şəkildə izzətli olaraq yaşaması üçün Allah insanları ixtilaf etməməyə çağırır. İxtilaf etdikləri zaman da kitab-ı sünnədən sarılmalarını tövsiyə edir. İslamın əvvəli buna şahiddir. Tarixə baxın, möhtərəm qardaşlar. Mədinədə olan Yahudi qəbilələrinin Mədinədə İslam izzətlənəndən sonra bir çox planları var idi. O planlar bugünkü gündə yenə dinin düşmənləri tərəfindən tətbiq olunmağa çalışır. Mədinədəki dinin əleyhinə olan münafiqlər və Yahudilər iş birliyinə gəldilər ki, gəlin insanların iman etməsinə mani olaq. Allah və Peyğəmbər deyilməsin. Məkkəyə gedirlərdi. Mədinənin ətrafındakı şəhər kəndləri dolaşırlardı ki, Peyğəmbər sallallahu aleyhi ve sellem və ona iman insanları qətlə yetirsinlər, kimsə Allah Peyğəmbər deməsin. Bu dinin düşmənlərinin ilk planı idi.
Xəndək döyüşü də orada baş verdi, bu hadisədən baş verdi. Ondan qabaq müsəlmanların arasına gəlib qızışdırırlardı ki, fitnə düşsün. İslam dininin düşmənlərinin birinci planı insanları imandan uzaqlaşdırmaqdır. Əgər bunu bacarmasalar, neylədi Mədinədə olan münafiqlər, Mədinədə olan yahudilər, gördülər ki, iman əhlinin qabağını ala bilmirlər. Allah öz nurunu tamamlayır, müşriklər və kafirlər istəməsə də belə. Dedilər ki, orada o zaman, gəlin biz də bunlara qatılaq, lakin Allahın kitabını və Peyğəmbərin hədislərini müxtəlif şəkildə yozaq, müxtəlif təfsirlər verək. Qoy bunlar başqa-başqa anlayışlarda olsunlar və bu doğru olmayan anlayışlarda ixtilaf etsinlər. Çünki ixtilaf etsələr, bilirlərdi ki, müsəlmanlarda izzət olmayacaq. Müsəlmanlar parçalayacaqlar, heybətləri itəcəkdir, heybəti itən bir qovma kimsə qoşulmaq istəməz. Bunu da bacarmayandan sonra dedilər ki, müsəlmanların arasında ixtilaf salacaq, nəmmamlıq edəcək, müsəlmanları bir-birlərlə düşmən edəcək, onun sözünü ona çatdıracaq, bunun sözünü ona çatdıracaq, müsəlmanların arasında ixtilaf yayacaq və onları kitab-ı sünnədən uzaqlaşdıracaq. Əziz qardaşlarım, o gün 1400 il, 32 il bundan qabaq, 1400 il bundan qabaq dini düşmənləri tərəfindən qoyulan planlar, Peyğəmbər və onun sahabələrinə qoyulan planlar hələ də tətbiq olunmaqdadır. Hamı yaxşı bilir ki, əgər müsəlmanlar parçalansa, müsəlmanlar kitab-ı sünnəcə özlərinə hakim tutmasa, onların heybəti gedəcək. Yaşadığımız İslam aləmində bunu görməkdəyik. Nəyə görə bugünkü gündə bir müsəlman ən azından İslamı zahir şəkildə yaşamağa qorxur? Başqa bir ölkəyə gedəndə o insanlara bənzəməyə çalışır. Hətta geyinişində şər'i müxalifət olsa belə, hətta xilqətində şər'i müxalifət olsa belə, öz İslamını, öz həviyyəsini, öz kimliyini gizlətməyə çalışır ki, kimsə onu incitməsin, kimsə ona vəhabi damğasını vurmasın, kimsə ona terörist deməsin, kimsə ona radikal deməsin, kimsə onu salamat getsin deyə, salamat alver eləsin deyə, dünyanı qazansın deyə və yaxud hər hansı bir ölkə gedirsə, gedib sağ salamat çatsın deyə. Bu müsəlmanların zilləti deyilim, mühtərəm qardaşlar. Keçmiş dövrdə belə idimi? Müsəlmanlar kitab və sünnəti özlərinə hakim etdikləri bir dövrdə bu zillət yaşanırdımı, yaşanmırdı? Səbəb budur. Bugün müsəlmanların sayı 4 milyarda yaxınlaşır. Az deyil müsəlmanların sayı. Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrə deyəndə ki, qiyamət gününə kimi, qiyamət gününə yaxın sizin dəyəriniz, qiymətiniz olmayacaq. Heybətiniz olmayacaq. Ayaq altında qalacaqsınız. İlk sual hamının ağlına bu gəlir, möhtərəm qardaşlar. Sahabələr də soruşdu ki, ya Rasulallah, o gün biz az mı olacaq? O gün biz zəif mi olacaq? Dinsizlər güclü mü olacaq? Yəni biz onlara müqavimət göstərəsi, onlarla mübarizədə bacarmayacaq mı? Peyğəmbər s.ə.v. deyir ki, xeyr. Əksinə o gün siz çox olacaqsınız. Lakin suyun üzündə gedən köpük kimi. Dəyəriniz, qiymətiniz olmayacaq. Özünüzü özünüz idarə edə bilməyəcəksiniz. Necə ki, köpük suyun üzərində getdiyi zaman köpüyün özünə təsiri yoxdur. Su hə tərəfə axırsa o tərəfə gedir. Və heç kəs köpüyə baxmır, iyrənir ondan. Və heç kəs ona qiymət vermir. Sizin halınız belə olacaq, deyir. Peyğəmbər sallallahu aleyhi ve sellem soruşurlar ki, ya Rasulallah, nəyə görə? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, sizin belə olmağınızın səbəb hübbur dünya və karahiyyətil məvd. Dünyaya qapanmanız, ölümdən nifrət eləməyiniz olacaq. Cənnət üçün çalışmayacaqsınız. Cəhənnəmdən qorxmayacaqsınız. İşiniz, gücünüz öz mənfəətinizin arxasıyla sürünmək olacaq. Və siz bunu etməklə Allahın kitabından və Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsindən üz çevirəcəksiniz. Və belə olduğu halda bu zilləti siz yaşayacaqsınız. Əziz qardaşlarım, ona görə bu kitabı qiymətə qoyan insana Allah bunu yaşatmır. İslam ümmətinin bugün dinə qayıtmağa ehtiyacı var. İslam ümmətinin bugün orta mənhəc tutmağa ehtiyacı var. İslam ümməti dinini yaşamaqda, dinini yaşam məsələsində keçmişlərin yaşadığı kimi yaşamasına, cəhd göstərməsinə ehtiyacı var. Allah Teala Qur'an-ı Kerimdə buyurur: "وَمَا آتَاكُمُ الرَّسُولُ فَخُذُوهُ وَمَا نَهَاكُمْ عَنْهُ فَانْتَهُوا." Həşr surəsinin 7-ci ayəsi. Sizlərə Peyğəmbər sallallahu aleyhi ve sellem nəyi gətiribsə, onu edin.
Nədən sizi Peyğəmbər sallallahu aleyhi ve sellem çəkindiribsə, ondan çəkinin. Yəni, Quran-ı kərimə baxın, hədislərə baxın, oradakı əmrləri yerinə yetirin və qadağanlardan çəkilin. Dininizi bunun üzərinə qurun. Filan belə dedi, filan belə dedi, filanın ictihadı belədir, filanın rəyi belədir, filana görə filan məsələn közümü belədir. Bu sizi həlak eləməsin. Allah Teala Quran-ı Kerimdə buyurur, Mə fərradnə fil kitəbi min şey. Sizin bilməniz gərəkən, sizə bildirmədiyimiz Quranda heç bir şey tərk eləmədik. Hər şey var Quran-ı Kerimdə. Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsi də vəhidir. O da Quran-ı Kerimin şərhidir. Quran-ı Kerimin təfsiridir. Quran-ı Kerimin açıqlamasıdır. Ona görə əziz qardaşlarım, müsəlmanların buna daha çox ehtiyacı var. Allahın kitabına sarılmağa daha çox ehtiyacı var. Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsini sevməyə, ondan möhkəm yapışmağa daha çox ehtiyacı var. Hədisdə gəlmişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, فَإِنَّ خَيْرَ الْحَدِيثِ كِتَابُ اللّٰهِ Sözlərin ən doğrusu, ən sadiq olanı, ən xeyirlisi Allahın kəlamıdır. وَخَيْرَ الْحَدِيِ هَدْيُ مُحَمَّدٍ sallallahu aleyhi ve sellem Yolların ən yolu Muhammed sallallahu aleyhi ve sellemin getdiyi yoludur. Peygamber sallallahu aleyhi ve sellemin sünnəsidir. Hədisi İmam Müslim rivayət edib. Ebu Şureyh el-Huzay radiyallahu anhu deyir ki, خَرَجَ عَلَيْنَا رَسُولُ اللّٰهِ sallallahu aleyhi ve sellem فَقَالَ أَبْشِرُوا أَبْشِرُوا Bir gün oturmuşduq, Peygamber sallallahu aleyhi ve sellem bizim yanımıza gelerek deyildi ki, sizlere müjde olsun, sizlere müjde olsun. Hamısı təəccüblənirlər. Peygamber sallallahu aleyhi ve sellem bunların müjdələyir. Bütün sahabelerin arzusu Peygamberin müjdəsiydi, əziz qardaşlarım. Bütün sahabelerin arzusu Peygamber sallallahu aleyhi ve sellemin müjdəsiydi. Hamısı Peygamberden müjdə gözləyirdi. Peygamberin bir gün təbəssüm etməsi aralarında sahabeleri sevindirirdi. Sahabeler Peygamber sallallahu aleyhi ve sellemin gəmlənməsiylə gəmlənərlərdi, kədərlənməsiylə kədərlənərdi, təbəssümüylə təbəssüm edərlərdi. Bədir döyüşündən sonra bir gün Umar ibn Xattab gedir Peygamber sallallahu aleyhi ve sellemin yanına, görür ki, Ebu Bakır ilə Peygamber ağlayır. Ebu Bakır deyir ki, doğum, mənə desənizə, demir. Peygamber sallallahu aleyhi ve sellemin deyir ki, ya Resulallah, niyə ağlayırsan desənə, demir. Deyir, o zaman sizin ağlamağınızla mən də ağlayacağım. Umar ibn Xattab oturur, ağlayır. Peygamber sallallahu aleyhi ve sellem təbəssümü ilə təbəssüm edənlərdi, ağlamağı ilə ağlayarlardı. Həmişə müjdə üçün can atarlardı. Bir nəfəri Peygamber sallallahu aleyhi ve sellem bir gün müjdələyir. Deyir ki, biraz sonra sizin yanınıza bir kişi gələcək. O cənnət əhlidir. Müjdədir. Sahabələr hamısı həsrətlə, səbirsizliklə oturur gözləyir. İçlərində tanınmayan, məşhur olmayan bir sahabi məscidə girir. Abdullah ibn Amr ibn As radiyallahu anhu sahabəni izləyir. Gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem məclisində oturur, sonra çıxır gedir. 3 gün bu təkrar olur. Abdullah ibn Amr ibn As radiyallahu anhu axtarırdı ki, keşkə bu müjdə buna da ola. Nə etsin ki, Peyğəmbərin müjdəsinə nail olsun. 3 gün həmin sahabə, həmin sözü deyir, həmin sahabə gəlir. Müjdənin səbəbini öyrənmək üçün sahabənin evinə gedir. Və 3 gün onun evində misafir olur, görsün ki, nə əməl edir ki, Abdullah ibn Amr ibn As da bunu etsin ki, o müjdəyə nail olsun. Görür ki, çox əməl eləmir. Və deyir ki, sən nə əməl sahibisən ki, Peyğəmbər 3 gün arxa-arxaya səni müjdələdi. Dedi ki, mən böyükəm, gördüyündən başqa heç eləmirəm. Lakin qəlbimdə heç bir müsəlmana qarşı kin bəsləmirəm. Mənim gözümə yuxu getmir, qəlbimdə kiməsə qarşı kin olsun, nifrət olsun, buğz olsun. Qəlbimdə bütün müsəlmanları sevərək mən yatıram. Abdullah ibn Amr ibn As deyir ki, Allaha and olsun ki, sənin cənnətlə müjdələnmənə səbəb budur. Çünki biz bundan acizik. Sahabələr müjdə üçün çalışırlardı. Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün Ukaşət ibn Mühsini müjdələyəndə cənnətlə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, 70 min adam cənnətə girəcək, qalxır, ya Rasulallah, dua elə mən də girim, deyir, sən onlardansan. Hazır idi sahabilər, müjdə axtarırlardı, nail olmaq üçün.
Belə həris idi sahabələr, əziz qardaşlarım, Peyğəmbər s.ə.v-in müjdəsinə bu qədər həris idi. Bu sahabə deyir ki, bir gün Peyğəmbər s.ə.v çıxır və bizlərə nə deyir? Bütün sahabələrə, sizlərə müjdə olsun, sizlərə müjdə olsun. Hər sahabə sevinir. Arxada nəsə gəlir? Peyğəmbər s.ə.v buyurur ki, Əleysə təşhədunə ən la ilahə illallah və ənni rasulullah. Sizlərə ona görə müjdə olsun ki, siz Allahdan başqa ibadətə layiq, haqq, məbud olmadığına inanırsınız ki, siz inanırsınız ki, mən Allahın peyğəmbəriyəm. Yəni, siz müsəlmansınız. Ona görə sizə müjdə olsun. Və müsəlman olan insan üçün ən önəmli əməl var. Deyir ki, o da odur ki, İnne hədəl Qur'an səbəbu tarafihi biyədilləh. Ey müsəlmanlar, siz madəm ki, Lə iləhə illallah, Muhammed Rasulullah dediniz, iman gətirdiniz və siz Qur'an-ı Kerimi özünüzü düstur olaraq seçdiniz, onda o zaman bilin ki, bu Qur'anın ipinin bir ucu Allahın əlindədir, bir ucu isə sizin əlinizdədir. Və deyir, kim bunu qəbul eləyərsə, Allah bir ucu əlində olan ipi əlinə alarsa, o heç zaman azmaz, deyir Peyğəmbər s.ə.v. Ləntə fəinnəkum ləntə dillu. Əgər o ipin bir ucundan tutsanız, siz zəlalətə getməyəcəksiniz. Və lən tuhliku bə'dəhu əbədə. Və lən təhləku bə'dəhu əbədə. Və ondan sonra siz heç vaxt həlak olmayacaqsınız. Müjdələr olsun Allahın kitabından tutanlara. Müjdələr olsun Peyğəmbər s.ə.v. sünnəsindən yapışanlara. Bu ikisini qədirə qiymətə qoyanlara. Əziz qardaşlarım, budur bizim dinimiz. Allah bizə izzətin səbəblərini də göstərib, zillətin səbəblərini də göstərib. Seçim bizdədir. Allah Teala Qur'an-ı Kerimdə buyurur, لِمَنْ شَاءَ مِنْكُمْ اَنْ يَسْتَقِيمْ Sizdən kim doğru yola getmək istəyirsə, getsin. Peyğəmbər s.ə.v buyurur, اِنَّ الْحَلَالَ بَيِّنُونَ وَاِنَّ الْحَرَامَ بَيِّنُونَ Halal da açıq-aşqardır, haram da açıq-aşqardır. Sadəcə və sadəcə əziz qardaşlarım, kitab-ı sünnəyə sarınmaq lazımdır ki, Allahın kitabına və Peyğəmbər s.ə.v sünnəsinə önəm vermək lazımdır ki, sən bu şeyləri biləsən. Bugünkü gündə müsəlmanların arasında gəzəndə, İslam cəmiyyətlərinə baxanda çox təsirlənirsən. Çox təsirlənirsən, 5 il, 10 il, 20 il, 30 il namaz qılmış insanı görürsən, Allahın kitabını üzündən belə oxuya bilmir. Ayıbdır bu. Oxuduğu Fatihəni belə düzəltməyə çalışmır, ayıbdır bu. Qur'an-ı Kerimə əzbərləməyə qadir olduğu halda üz çevirir, ayıbdır bu. Sahabələr belə olmayıblar, qardaşlar. Sələf-i Salih belə olmayıblar, qardaşlar. Təşəbbəhu bil-kirami illəm təkum mithləhum, fəinnə təşəbbüha bil-kirami fələhu. Salih olan insanlara oxşayın, onlar kimi olmasanız belə. Çünki onlara oxşamağı istəməyin özü nicatdır. Qurtuluşa getməkdir. İbn Abbas radiyallahu anhu deyir ki, əziz qardaşlarım, təkəffəlallahu limən qara'əl Qur'anə və amilə bimə fihi. Allah öz öhdəsinə almışdır. Kim Qur'anı oxuyarsa və Qur'anın içindəkini əməl edərsə, ən lə yadillə fid dünyə. O insan heç vaxt dünyada azmayacaqdır. Allah öz öhdəsinə alıb ki, kim mənim kitabımı oxuyarsa və mənim kitabımda olan əhkamları əməl edərsə, o insanı mən heç zaman azdırmayacağım. Və lə yəşqa fil əxirə. Və o insan ahirətdə də bədbəxt olmayacaq. Sonra Abdullah ibn Abbas bu ayəti oxuyur. Fə immə yətiyənəkum minni hudən, fəmən ittəbə hudəyə fələ yəzillu və lə yəşqa. Taha surəsi 123-cü ayət. Məndən sizə doğru yol göstərən bir rəhbər gəldiyi zaman, Allahın kitabı və yaxud Peyğəmbər sallallahu aleyhi peyğəmbərlərdən biri gəldiyi zaman, hər kəs mənim haqq yolumu tutub getsə, nə dünyada yolunu azar, nə də ahirətdə bədbəxt olar. Peyğəmbər sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur, İnnallah yarda ləkum thələtən və yəkrahu ləkum thələtən. Allah Teala sizin üç əməl sahibi olmağınızı istəyir. Allah Teala istəyir ki, siz üç əməl sahibi olasınız. Və Allah Teala sizin üç cür əməlinizdən nifrət edir. Və sonra Peyğəmbər s.ə.v. buyurur ki, Allahın razı qalan əməllərdən وَاَنْ تَعْتَصِمُوا بِحَبْلِ اللَّهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا
Allahın ipindən möhkəm tutmanızı, ixtilafa yol verməmənizi, birə bərabər olmanızı Allah Taala sevir və sizin belə olmanızı tələb eləyir. Ərbad ibn-i Səriyə radiyallahu anh o deyir ki, Salla binə Rasulullah sallallahu aleyhi ve sellem zətə yevmin sümme əqbələ aleynə fəvəəzənə mu'idətən bəliğə. Ərbad ibn-i Səriyə radiyallahu anh o deyir ki, bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem bizə namaz qıldırdı. Baxın sahabələr necə dəqiq rivayət edir. Bir gün Peyğəmbər sallallahu aleyhi ve sellem bizə namaz qıldırdı. Sonra namazdan sonra bizlərə tərəf yönəldi. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bizlərə təsir edici bir möizə etdi. Bizləri təsirləndirən bir söhbət etdi. Və gözlərimiz yaşardı. Qəlblərimiz titrədi. Bu nəsihətdən sonra sahabələrin biri qalxdı dedi ki, ya Rasulallah, sən bizimlə vədalaşırsanmı, sanki son nəsihətəndir bu. Baxın, sahabələr Peyğəmbərin ölümünü eşitmələri bilə onları kədərləndirirdi. Əgər Peyğəmbərin danışığından son vəsiyyət olaraq deyə hiss etmələri onları qəmləndirirdi. Abdullah ibn Umar, Ənəs ibn Məlik, Əbu Hurayra Peyğəmbərin vəfatı günüsü çox təsirlənirlər. Abdullah ibn Umar Peyğəmbərin vəfatında yanında olmur, amma xəbəri çatır. Abdullah ibn Umarın yanında olan deyir ki, Peyğəmbərin vəfatı Abdullah ibn Umara çatanda yerə çöküb yerdə qalır. Tərpənə bilmir. Üç gün yerindən qalxa bilmir. Sahabələrin hiss etməsi Peyğəmbərin ayrılığı olar, üzürdü. Ona görə deyir ki, bir sahabə tələsərək qalxır ki, ya Rasulallah, sən bizimlə vədalaşırsanmı? Biz indidən ağlayaqmı, ya Rasulallah? Səndən ayrı qalacaq deyə bunu kədərli çəkəkmi, ya Rasulallah? Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Usikum bi taqvallah. Mən sizlərə taqvalı olmanızı tövsiyə edirəm. Və sonra uzun-uzun tövsiyədən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, فَعَلَيْكُمْ بِسُنَّتِي وَسُنَّتِ الْخُلَفَاءِ الرَّاشِدِينَ الْمَهْدِيِّينَ Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrə başa salır ki, tək mənim sizdən ayrılmağımla qəm qüssə etmək kifayət deyil. Əsr qəm qüssə olması şey odur ki, məndən sonra mənim sünnəmlə üz çevrəsiniz. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mənim sünnəmlə və raşidi xəlifələrin sünnəsindən möhkəm yapışın. Dinimiz bizdən bunu tələb edir, möhtərəm qardaşlar. Əgər doğru yolla getmək istəyirsənsə, ey müsəlman, əgər izzətli şəkildə yaşamaq istəyirsənsə, hətta tək başına olsan belə, kitabın qədrini bilginə, sünnənin qədrini bilginə və heç vaxt bu məsələlərdə səhlənkarlıq etməklə, elmin əvvəli və axırı buradadır. Peyğəmbər sallallahu aleyhi ve sellem, Əbu Hurayranın rəvayət etdiyi hədisində buyurur, Kullu ümməti yədxulunəl cənnətə illə mən əbə. Peyğəmbər s.ə.v. buyurur ki, bütün ümmətim cənnətə girəcək, girmək istəməyənlərdən başqa. Və sahabələr dəhşətlənir ki, kimsə ola bilərmi ki, Peyğəmbərin cənnətinə, Peyğəmbərin vəd etdiyi, Allahın vəd etdiyi cənnətə girmək istəməsin? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bütün ümmətim cənnətə girəcək istəməyənlərdən başqa. Yəni, mən cənnətə girmək istəmirəm deyənlərdən başqa. Sahabələr bilmədiyi şey olduğu halda susmurlardı. Zənn etmirlərdi. Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələri bir şeyi məchul şəkildə yaşamırlardı. Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələri bir şeyi nə əməl etmirlərdi, nə etiqad etmirlərdi, ta ona kitab və sünnədən dəlil olmadıqca təəccüblə idi. Soruşdular. Ya Resulallah, cənnətə kim girmək istəməz? Bunun üçün namaz qılmırıqmı? Bunun üçün oruç tutmırıqmı? Bunun üçün haramlardan qaçmırıqmı? Bunun üçün Allahın əmrlərini yerinə yetirmirikmi? Bunun üçün sənin yolunla getmirikmi, ya Rasulallah? Kim istəməz cənnətə girmək?
Peyğəmbər sallallahu əleyhi və səlləm onlara başa salır ki, bəlkə dili ilə deməyən olsun cənnətə girmirəm, bəlkə dili ilə bir adam deməsin. Deyir, amma məsələ elə deyil, məsələ insanların əməlindədir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, mən ata ali daxaləl cənnə. Kim mənim yolumla gedərsə, kim mənə itaat edərsə, o girəcək cənnətə. O insanın sözü əməllə uyğun olan insan olacaq. Və mən asani fəqad əbə. Kim mənim yolumla getmək istəməzsə, mənim gətirdiyim şəriətə sarılmaq istəməzsə, o insan cənnətə girmirəm demiş insan kimidir. Şəriətin sirridir bu, mühtərəm qardaşlar. Əhl-i sünnənin özəlliyi buradadır. Əhl-i sünnə öncə dəlil axtarır, sonra etiqad edir. Sonra əməl edir. Bidət əhlisə bu məqsir. İhlasla.com saytı tərəfindən təqdim olundu.